bağ havasında, hava həmişə sərindir. Bax belə, indi tamaşaçılar baxıb deyəcək ki, görəsən bu küslər nədir belə? Bu nə mənzərədir bu günləri biz tamaşaçılara təqdim etmişik? Özüm də əyləşməmişəm, heç bu günləri çayı da istələməmişəm. Hələ mənim qarşıda görəcəyim işlər var. Gedim qəşə bir final çayından da çay dəmləyəcəm. Bizim bax belə stulumuz var, hansı ki, gələn qonaqları ilk öncə bax burada qəşəkcə bir sorğu sual, tetatet əyləşdirib bir qəşək yarışma eləyəcəyik, imtihan eləyəcəyik. Bir sözlə, bugün bağda imtihan günüdür. Qonaqlarımız görək kimlərdir və bu imtihandan necə alnı açıq, üzü açıq çıxa biləcəklər, yoxsa yox. Gedim elə ilk qonaqları qarşılayım. Qonaqlı qaralı bağımız. Aytəkin xanım. Kimdirsə, Aytəkin Aytəkin deyir ha. Kimdir o belə? Xoş gəlmisiniz. Bilsəydim, əli boş gəlirsiniz, heç qapını açmazdım. Gəl, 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 gəl. Bizim elə gəlişimiz bir dünyadır da. Adını sən aşağı əli dolucu verdik. Nəsəl, bu dəfə. Sən, bu cür mahnılar yazdırırsan, ifaya başlamısan. İndi əli dolu gəlmək mod deyil. Hə? Bəli. Əli boş gəlmək. Bilmirdin onu, əli dolu gəlmək. Dünən zəng eləyəndə Gəncədə idin. Var da, var. Gəncədə idin misal? Toyda idi, hə? Özə toyda, məclisdə idi. Qurbom, gəlirdin, bir səbət gətirərdin. Tək mən deyiləm, tamaşaçılar da razılaşır ki, Gəncədən gələn insanların həmişə əlinə baxırlar. Söz, sənə bir dənə səbət mən borcum. Gəncə səbəti gətirib, yoxsa yox? Hökmən də söz, mən bir dənə Gəncə səbəti sizə borcum. Söz, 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 bilirsən ki, söz ağızdan çıxıb, yerə yiyəs olasam. Mən bax, fikirləşirəm ki, Vüsalın bugün nərdə duetini təqdim edək, yoxsa yox? Mən bir söz deyim sənə, duet olacaq. Biz 18 il, 19 il imtihandan yaxşı çıxmışıqsa, birinci Allahın imtihanından, ikinci də ki, qohumların, doğmaların imtihanından və həyat imtihanından yaxşı çıxmışsa, bugün sənin imtihandan elə əlbi qulağının dibinə qoy ki, tam üzü ağ çıxacaq, inşallah. Xoş gəlmişsiniz. Gəlin gedək üçün bağa, əyləşin, bir söhbət eləyək. Gəlin gedək bizim bağa, hərə çıxsın bir budağa. Gəlin gedək bizim bağa, hərə çıxsın bir budağa. Alma dərək biz budaqdan, atirmə köynək. Ay, sarı sövkən. Atirmə köynək, sarı sövkən, gözəl haralısan. Bilirəm haraldı, tovuzludur. Sözü göyçə, sözü göyçə, haram haralısan. Hələsi, bax, görsən, bu da əli doluluq. Nə istəyirsən? Buyurun, buyurun, bundan olmaz. Bundan Aytəkin başını qatanmazsınız. Buyurun, xoş gəlmişsiniz. Gəlin, gəlin, sizin üçün qəşək burada bir imtihan var. İki kürsü var. Birində Vüsal əyləşəcək, birində Arzu xanım əyləşəcək. Gəl, ay Vüsal, gəl. Aytəkin, sən bilirsən, sən bilirsən ki, mən imtihandan qorxmuram. Hə? Yeri gəlmiş, gəl. Yeri gəlmiş, gəl. Ay, nə gözəl. Bu yaxınlarda qızınız imtihan verdi. Yaxşı oldu. Çox şükür Allaha, əla verdi. Allah bütün balaları qorusun, saxlasın pənahında. Bütün tələbələrə mən uğurlar arzu edirəm. Yəni, bizə bəsdir. Hə, inşallah nə vaxt bilirik cavabı. Vüsal qonaqlıq söz verib, ona görə deyirdim. Hökmən. Veribsə eləyəcək. Hə. Vüsal xanım, sən də bu əl çəkəsi də ölür. Veribsə eləməlisən yanına. Mütləq. Hökmən. Mütləq. Onun rəyi harda sir orada verməlisən. Bəli, Vüsal hazır. Tək edin, qızım universitetə qəbul olsun. Hamıya qonaqlıq verəcəm. Elə bir qonaqlıq. Qızımın da simasında bütün balalar. Bəli, elə bu. Hamısı arzusuna sizə çatsın. İnşallah ki, elə bizim bu bağda o qonaqlığı verərik. Amin. İnşallah. Amin ilahi, amin. Ay Vüsal, sən heç imtihana çəkən olubmu? Valla, mən elə ömrü boyu elə imtihandayım da, elə imtihan verirəm. Hə? Bəli. Ailədə də, evdə də, xalqın içərisində də. Bu günləri belə qəşək bir imtihan olacaq. Tet-a-tet, əyləşmişsiniz. Aha. Bax, bir sualım olacaq. Buyurun. İndi siz də evdə hər ikiniz çalışırsınız, maşallah. El şənlikləri. Bəli. Bax, birdən el şənlikləri yoxdur. Pul yoxdur. Bitib. Yəni, yoxdur da, olmayanda olmur. Məsələn, pandemiyada el şənlikləri, toylarımız yox idi. Yəni, çox adam evində əziyyət çəkirdi, xüsusilə sənət insanları. Amma mən sizə deyim ki, Aytəkin xanım,
düzdür, pandemiya dövründə nə qədər desələr də ki, pul yoxdur, bizim büdcəmiz Allaha şükür bitib tükənmədi. Yəni, mən demirəm ki, getdik gəzməklərə, paltarlar aldıq, amma o çörəyə yetən pulumuzu biz saxlamışdıq ki, yəni kimsəyə əl açmadıq. Aha. Yəni, o büdcəmiz var idi. Olanda olur da bu işdə. Neyin yerdiniz? Misal, çıxış yolunu nədə görərdin, hə? Vallahi, Allah yaxşı dostlarımızın, qohumlarımızın canını sağ eləsin. Ətrafımızda gözəl insanlar var, gözəl Aha. qohumlarımız var. Hələ ki onlara əziyyət verməmişik. Amma bir dəfə prob elədim, bir Aha. qohum var onu. Onun qayıtdı, əlinə dəsmalı aldı yekə məhrəvanı. Başladı ağlamağa, mən də qaldım belə çıxılmaz vəziyyətdə. Ta bir də söz demədim. O qohum Vüsal, belə deyərdi, sənin əlindən tutmadı. Nə deyirəm, indi belə məqamlar çox olur. Əslində Aha. bilirəm ki, yeni ev təmir eləmişsiniz, biraz necə deyərdim, yeni evə köçmüşsünüz, biraz sıxıntılı vəziyyətdir. Mən çıxacam indi burdan. Birdən həqiqətən dediyim kimi, bir pis durumda qalsanız idi, çarəsiz qalsanız idi, mənə çox maraqlıdır. Həyat yoldaşınızla, ailənizlə bir yerdə nə fikirləşəcəksiniz? Özünüz öz aranızda danışın, tamaşaçılarından xahiş edirəm, ünsiyyətə girin ki, onların da xəbəri olsun ki, Vüsalla Arzu pis vəziyyətdə qalsaydı, tamaşaçılarımız bizim səmimiyyətimizə inanır və hər zamanda inanır və inanacaqdır. İnanacaq. Sonra da Vüsal, xeyirli uğurlu olsun, yeni duetim var, axırı ki. İnşallah bol belə məclisləriniz olsun. Amin ilahi, amin. O dueti də tamaşaçılara təqdim edərsiniz. Mən də efirdən baxa biləcəm ki, sizin çarəniz, çıxış yolunuz nə oldu? Bir dəqiqənin içində həll eləyəcək indi. Sən bu illər ərzində bilirsən, mənim əlimdən hansı iş gələr, mən hansı işdən az da olsa o çörək pulumuzu qazanaram. Mən düşünürəm ki, sənin əlindən nə gələ bilərsən, yaxşı mətbəx bacarırsan. Mətbəx işlərini gözəl bilirsən, yəni bir evdar xanım olaraq. Heç kəsin mətbəxində işləyəmərəm, öz mətbəximdən başqa. Aha, başqa nə eləyə bilərik? Ancaq ya da bir çıxış yolumuz var ki, sən gözəl bu balaların psixologiyasını, gələcəyimiz olan körpələrin psixologiyasını gözəl bilirsən. Hə, bax, onlar razılaşam. Onlarla davranış, onlara tərbiyə. Yəni, mən çıxış yolunu da həqiqətən tapıram ki, yəni uşaqlarla məşğul olub, bir ay, iki ay, üç ay, təbii ki, oradan o az da olsa maddiyyətimi qazana bilərəm. Hə. Yox, o keç olur, o aylıq məsələdir. Bizə indi nəqdi vəziyyətdən çıxmaq, bu krizisdən, çətinlikdən çıxmaq lazımdır. Onun üçün bir, mən zəhv vurum, bir düşünün, bir dosta bir müraciət edeyim qohuma, görək nə deyirlər. Amma çox istəmə. Salam qardaş, necəsən, nə var, nə yox? Qardaşım, biraz çətinlik yaranıbdır evdə, yüngülvari çətinliyimiz var evdə. Mənə bir 500 manat belə əl borcu, borc pul verə bilərsiniz, əl borcu. 500 manat imkan daxilində. Hə? Olar. Hə, nə olur? Allah köməyiniz olsun, Allah razı olsun, Allah min əvəzini versin. Yəni, bugün götürə bilərik? Bugün, yəni, narahat edə bilərik sizi, yəni. Bəli, bəli. Allah köməyiniz olsun, minnətdarım. Allah sağını sağ eləsin. Yenə dostum, yenə qohumlar, doğmalar. Var olun, minnətdarım. Var olun. Var olun. Var olun. Allah əvəzini versin. Allah əvəzini versin. Allah köməyiniz olsun. Amma mən sənə bir dənə sual vermək istəyirəm. Bir dənə. Bu 500 manat bizi neçə gün görə bilər? Neçə gün? İndi o bizim baxır büdcəmizin, vəsaitin xərclənməyinə yanı. İndi çalışarıq ki, biraz günə bax, o biz 2 saat görsə, yaxşı da ki, ona görə Allah bizim özümüzə versin. Düşünürəm ki, biz bu işdən yaxşı qurtulduq. Çox sağ olun. Dura gedə duetimizi ifa eləyək. Tamaşaçılar da o yönə qalsın. Dincəlsinlər, musiqidən zövq alsınlar. Bir yaşaya sevgi dolu ömrümüz.
olsun. Sevgilim ol, nefesim ol, ömrüm ol, can yoldaşım. Her günümün, her anımın manası ol, can yoldaşım. Sen benim ol, sen benim ol, yüreğim ol, can yoldaşım. Sen benim ol, sen benim ol, yüreğim ol, can yoldaşım. Tanrı veren ömür kader, seninle bir adımlayak. Ömür bitse başa vurak, sen benimsin, ben seninsin. Tanrı veren ömür kader, seninle bir adımlayak. Ömür bitse başa vurak, sen benimsin, ben seninsin. Sevgilim ol, nefesim ol, ömrüm ol, can yoldaşım. Her günümün, her anımın manası ol, can yoldaşım. Nefesim ol, gereğim ol, sevdiğim ol, can yoldaşım. Her günümün, her anımın manası ol, can yoldaşım. Nefesim ol, ömrüm ol, can yoldaşım. Her günümün, her anımın manası ol, can yoldaşım. Sen benim ol, sen benim ol, yüreğim ol, can yoldaşım. Sen benim ol, sen benim ol, yüreğim ol, can yoldaşım. Sevginim ol, nefesim ol, ömrüm ol, can yoldaşım. Sevgilim ol, nefesim ol, yüreğim ol, can yoldaşım. Sen benim ol, sen benim ol, yüreğim ol, can yoldaşım. Sen benim ol, sen benim ol, yüreğim ol, can yoldaşım. Ay maşallah, bugünler bağımız qonaqlı qaralı olub, heç Zeynal mənim şəkilimi çəkə bilmiyor. Amma görüm indi növbəti tetatet imtihana çəkəcəyim qonaqlar kimdir? Salam Melik. Oo, xoş gəlmişsiniz. Deyirəm axı, bugünləri qonaqlar qoşa-qoşa gəlirlər. Əlləri də dolu. Belə qonaqları kim sevməz? Keç Elgiz, xoş gəlmişsən. Günay. Sağ olun, xoş gəlmişsən. Nə yaxşı qonaqlarımız gəlmiş. Çoxdan da gəlmirdiniz. Öz heyətimizdən sizə qaysı gətirmişəm. Mən elə bilirəm ki, Qubada ancaq alma olur. Yox, Qubada hər şey olur. Hə, elə bildim, ancaq alma olur. Xoş gəlmişsiniz. Çox sağ olun. Elgiz, xoş gəlmişsən. Necəsən? Allah razı olsun. Siz necəsiniz? Çox sağ ol. Səninlə bu bağda görüşmüşdük biz. Görüşmüşdük. Hə, xoş gəlmişsiniz. Çox sağ olun. Günay, mən səni ifaya göndərirəm. Elgiz, səni imtihan gözləyir. Hə? Hə. Sən get bağa, mən də gəlirəm. Bunları yuxarı qoyum, gəlim. Günay, sən də get ifaya.
buyurun. Çok sağ olun. O günleri Elgiz'le ben tetatet yarışacağım. Telefon haradadır? Burada cimdədir. İnsan necə muğam ifaçısı xanəndə tarsız gələr? Valla əslində tar demişdiniz ya siz mənə. Prosto biraz nasazlayıb xəstələrim. Ona görə götürə bilməmişəm. Bax Elgiz bu an. Hansı tar ifaçısına zəng edərdin? Vəziyyətdə necə çıxardın? Bilmirəm. Birdən toya, yaxşı, birdən toya tarsız getsəydin. Ev sahibi desəydi ki, niyə sən tarsız gəlmisən? Vəziyyəti necə düzəldərdin? Mən də deyərdim ki, qoy telefona zəng edir, o çalsın, mən də burada oxuyum. Hə, kimə zəng eləyə bilərsən indi yaxşı? İndi çoxuna zəng eləmək olar. İş yoldaşım var İlxan müəllim, zəng eləyəm. Zəng elə. Görə İlxan müəllim hələ telefonu götürəcək, yoxsa yox. Götürər inşallah. Aha. Tərsiyə qoymuşum ki. Çünki sənin telefonunu götürmədilər. Siz deyən o. Alo. Salam İlxan müəllim. Salam Elgiz müəllim, salam. Nə tərsiz, nə var, nə yox? Bu, sən tərsiz. Sağ olun. Mən bir çıxılmaz vəziyyətə düşmüşəm, mənə köməyiniz lazımdır. Hadi zaman köməkləyik. Sağ olun, Allah köməyiniz olsun. Demək, verilişə gəlmişəm. Burada mən özümlə tar gətməliydim, amma gətirməmişəm. İndi ona görə də belə cəza kəsiblər ki, siz orada tarla ifa eləyəsiniz, mən də burada oxuyam. Mən gözümüzdə. Gözüm var olsun. Tar yanınızdadır. Bəli, bəli. Ay, nə yaxşı. Həmşə, adamın və gərək belə dostlar olar. Döyüksünün silahı həmşə yanında olar. Aha, ilginç. Bəs deyə bilərəm. Hə, bir dənə... Həstə hazıram. Allah kəmənin olsun. Bir dənə seyyah ver. Bir dənə seyyah oxuyum. Əhvalı pərişan idi, əhvalını gördüm. Əhvalı pərişan idi, əhvalını gördüm. Vurmuşdu könül şişəsinə, barını gördüm. Baxdım yanağında, onun o qara halını gördüm. Hacər bu imiş, bəs niyə aləm həcə getdin? Əfsus ki, yarım gecə gəldi, gecə getdi. Heç bilmədim ömrüm. Necə gəldi, necə getdi? Ey bana, bana. Çox sağ ol. Sağ ol, Elxan müəllim, çox sağ ol. Elxan müəllim, çox sağ ol. Sağ ol. Nə yaxşı dostlar var, var olun. Sağ olun, yaxşı varsınız. Elgiz bu imtihandan yaxşı çıxdı. Dostların sayəsində. Çox sağ olun, minnətdarıq, var olun, var olun. Elgiz, bəli. Hər məqamda çıxış yolu tapırsan da. Allah edir də. Yəni, yürəyim Allahın adına. Onda mən görüm, gedim növbəti qonağımızı qarşılayayım. Görüm o necə çıxacaq bu imtihanına. Səndən gözəl bir ifa işidək. Gəlsin. Bugün elə xoşbaxtam ki, sanki qanadlı quşam. Elə bil ki, anadan indicə doğulmuşam. Elə bil ki, anadan indicə doğulmuşam. Bugün mən bilmirəm ki, yay nədir, bu sənədir qan. Bugün mən bilmirəm ki, yay nədir, bu sənədir qan.
bugün seninle görüşmüşem. Ah aziz dost bugün seninle görüşmüşem. Baktım ki sanki uçacağım ben. Ele bir ki ilk defa okumuş uşağım ben. Ele bir ki ilk defa okumuş uşağım ben. Bağımızın küləyindən yoxdur da. Biz bağa gələndə külək əsir niyəsə. Heb yox, buna da şükür. Görək kimi indi tetatet imtahana çəkəcək. Ay, salamünaleyküm. Xoş gəlmisiniz. Hər vaxtınız xeyir olsun. Necəsiz ağa bizim əliyə? Hər şey yaxşı, siz necəsiniz? Nə qəşə, elə bildim kiftə bozbaş gətirəcəksiniz, amma tort gətirəcəksiniz. Kiftə maşdağa da olacaq inşallah. Bəlkə də bunun içindən kiftə bozbaş çıxdı ya. Hə, yoxdur. Kiftə maşdağa, ancaq maşdağa da. Yəni, boş yerə xəyal elədim də. Hə, boş yerə idi bu xəyallar. Xoş gəlmisiniz. Necəsiz ağa bizim əliyə? Çoxdan da gəlmirsiniz. Belə bağda necə olmalıyıq? Axırıncı dəfə şabalıt qovurduz, getdiniz. Necə qovurduz? Əla, əla. Meyxana olan yerdə, söz olan yerdə tamaşaçılar ekran qarşısında əyləşirlər ki, qəşək sözlər, söhbətlər eşidəcəklər. Bəli, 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 bəli. Elə gəlmişkən bəlkə bir bağımıza bir qafiyə gəlsin, ayağa müzəməli. Bu bağ bizim bağdır, qoy hamısı bilsin. Bu bağ bizim bağdır, qoy hamısı bilsin. Bu bağ bizim bağdır, qoy hamısı bilsin. Mən özümü burada qıraq bilmirəm. Hər sınağı valla sınaq bilmirəm. Özümü burada valla qonaq bilmirəm. Mənim sözüm haqdır, qoyamsı bilsin. Bu bağ bizim bağdır, qoyamsı bilsin. Çay gələcək, gəlməyəcək. Gələcək. Ağamirzə müəllim, siz elə meyxananı deyəndə düşündüm ki, nə yaxşı Ağamirzə müəllim tək gəlib bu günləri bağa. Adətən gələndə, maşallah, hamını götürüb gətirirsiniz. Dəstək nə olur, bugün dəstək yoxdur. Təksiz. Mən bildim Ağamirzə müəllimi nə imtihanına salacaq. Bizə nə lazımdır, 2 dəqiqə zəng eləsəm töküləcəklər bura. Onda gedək. Gedək zəng eləyək. Gedək zəng eləyək, gedək zəng eləyək, gedək. Ağamirzə müəllim. Bəli. Gəlin, gəlin. Vaxt var idi, burada kebab hazırlatdırırdıq sizə. Bəli, şabalıt qorudum. Hələ şabalıt qorudum. Mən inanırsız adət eləmişəm, illərdir Ağamirzə müəllim hansı efirə gedirsə,
mütləq yanında meyxana ifaçlarından kimisə aparar. Bir nəfər olmalıdır. Bu gün Nərbağa tək gəlmisiniz. Bəli, bu günləri. Niyə alınızı mən? Nə bilim, belə bu günləri dedim bir tək. Görüm nə inərə. Necə olar ha? Lazım olsa da 5 dəqiqə tapılacaq onları da. Hansını istəsək tapılacaq. Gəlin belə eləyək onda. Bir halda ki tək gəlmisiniz. Kimə zəng eləyə bilərik? Elə bax burada bu anda telefonla bir qafiyə tutub meyxana ifa eləyəsiz. Kimə yığa bilərik belə darmacalda? Mənim bilən qardaş oğlum var. Kim? Valeh Lerikli. Aha. Yığar ona. Valeh ilə bir yer. Baş üstə heç nə problem yox. Görək. Ağamızda müəllimə Valeh acıq eləməyib ki. Götürmür. Yox, getirdi. Salam əleyküm. Salam əleyküm, hazır. Necəsən? Sağ ol, hazır. Siz necəsiniz? Mənə sırağın toyda dəyişmə deyirdin də. Nə olar? Canın sağ olsun. Deyə, geçinə problem yoxdur. Biz indi biraz mən darmacaldayam bu dəqiqə, darmacaldayam. Dostlar məni bağa dəvət ediblər. İmtahandır. Ay maşallah. Çəkilişlərimiz də var, yalan danışan deyiləm. Ay maşallah. Burada da tək meyxana alınmır. Bir qapıya tutun mən, sən oradan deyim mən buradan. Problem yoxdur, idmanlar imtahandırsa sənə yerində mən keçərəm əzi. Yox. İdman deyil bu, idman deyil. Bu meydandır, meydandır bu. Hə, meydandır, hə. Sən or dedi, mən də bu yandan deyim. Sən or dedi, mən də bu yandan deyim. Bir qulaq as mənim kimi oğlana, göstərərik bütün Azərbaycana. Çəkilişlə burda gedir meyxana, mənə yaraşmaz ki yalandan deyim. Sən or dedi, mən də bu yandan deyim. Sən or dedi, mən də bu yandan deyim. Sən or dedi, mən də bu yandan deyim. Ayağı sənət haqda hörmət eyliyək. Ayağı sənət haqda söhbət eyliyək. Borcumuzdur böyüyə diqqət eyliyək. Bellişi gəlirikü dəvət eyliyək. Biraz onlara dağdan arandan deyim. Biraz onlara dağdan arandan deyim. Sən o yanda, mən də bu yandan deyim. Sən orada deyim, mən də bu yandan deyim. Lerikə gerek dostlar diqqət eyləsin. Bu mövzuda hacı da söhbət eyləsin. Biz gələrik, Allah qismət eyləsin. İstədiyin orada məkandan deyək. İstədiyin orada məkandan deyək. Sən orada dey, mən də bu yandan deyim. Sən oradan dey, mən də bu yandan deyim. Ay hacı, qoy ola dərdin əlacı, hamımızın Allaha ehtiyacı. Hansı verilişə çıxmısan, ay hacı? Xeyr duasın yaradandan deyim. Acan. Xeyr duasın yaradandan deyim. Sən orada deyim, mən də bu yandan deyim. Sən oradan dey, mən də bu yandan deyim. Ay çəkinlən sözün marağın deyik. Dostlarımızın bu dəqə bağım deyik. Hələ hazırda dəniz qırağım deyik. İstəyirsən baxım limandan deyim. İstəyirsən baxım limandan deyim. Sən or dedi, mən də bu yandan deyim. Sən or dedi, mən də bu yandan deyim. Ay hacı, sən xanımla söhbət eylə. Xanım xanımdır, ona diqqət eylə. Arada bizi toylara dəvət eylə. Nə qədər bir iş yoxdur ziyandan deyim. Nə qədər bir iş yoxdur ziyandan deyim. Sən orada dey, mən də bu yandan deyim. İnşallah, İnşallah olar, ay Valeh, işlər olar. Allah qoysa. Dostlar koysa... salam deyirlər sənə. Aytəkin xanım, çəkiliş qrupu. Bəli. Sağ ol qardaş oğlu, sağ ol qardaş oğlu, sağ ol, sağ ol. Vallahi əslində onu deyim ki, Ağam Mirzə müəllimi heç imtahana çəkməyə də belə deyərəm dəyməz. Çünki Ağam Mirzə müəllimin o qədər belə deyərdik şagirdləri var, öyrətdiyi insanlar var. Ağam Mirzə müəllimdən bəhrələnən meyxana ifaçıları var ki,
Hamısı da Ağamirzə müəllimə hörmətlə yanaşır. Çünki o hörməti Ağamirzə müəllim qazanıb. Var olun, çox sağ olun. Deyirəm ki, ağa, hava küləklidir. Baxmayaraq ki, yaydır, yazdır. Amma istəyirəm gedək qəşəng bir çay içək. O meyxanaları canlı canlı. Yox, hə? Tortla. Tort gətirmisiniz bizə. Mən də gətirmişəm. Burada da gördüm, var. Var. Bəh-bəh. Gedək tortumuzu kəsək, çayımızı içək. Gəlin. Çayımızı içək, bəli. Bu günləri verilişimiz imtahan da oldu. Bilmirəm Rauf bu gün niyə belə eləyib. Çünki burada böyük bir çarx var. Çarx varsa tamaşaçılar bilir ki, bax o çarxı fırladacağıq. Kimin üzərində dayansa tapşırığımız olacaq. Nəysə, inşallah ki bayaq dediyimiz o tetatet imtahanlar kimi ondan da alnı açıq çıxarsınız inşallah. Bu da sizin bəxtinizdən deyə ay Arzu xanım. Vüsal, sən də ki hərdən efirə çıxırsan səni elə imtahan imtahanın dalınca gəlsin, gəlsin, hə? Həmişə imtahanı uzaq çıxır. Hə? Xeyirli uğurlu olsun. Arzu ilə Vüsal məclisdə el şənliyində tanış olublar. Maşallah gözəl. Artıq neçə ildə ailəlisiniz? 18 il. 18 ildə ailəlidirlər. Gözəl bir qızları var. İnşallah ki, bu illəri bəli. Universitetə daxil olar. Anasının, atasını sevindirər. İnşallah. Ağamizə müəllim, sizi də təbrik edirik. Artıq babasız. Təbrik edirik. Təbrik edirik. Qızınızın oğul evladı dünyaya gəlibdir. Allah saxlasın. Allah saxlasın bütün oğulları. Allah Elgizə də nəsib eləsin inşallah. Gülaya da. Ansamblımızı salamlayırıq. Ansambl burada əyləşibsə, Teymur Laçınlının rəhbərliyi etdiyi ansambl. El ansamblı. El ansamblı. Xoş gəlmisiniz. Demək, bu günləri maşallah canlı ifalarımız bol olacaqdır. İnşallah ki, bir halda ki, Ağamirzə müəllim buradadır, Elgiz, Günay, Arzu xanım, Vüsal, canlı ifalar mütləq səslənəcək. Həqiqətən, Aytəkin xanım, mən bugün dedim ki, sağ olsun musiqiçilərimiz. Dedim ki, ancaq canlı-canlı gözəl-gözəl ifalar təqdim eləyə qoy tamaşaçılarımız da dincəlsin. Ağamirzə müəllim, əhval ruhiyyəli bir meyxana. Meyxana gəlsin. Çox sevirik arzu Qarabağlını Məclisimiz keyfi damağındadır Məclisimiz keyfi damağındadır Məclisimiz keyfi damağındadır Amirzəyə həmşə hörmət etmişsiz Onunla çox şirin söhbət etmişsiz Yaxşı edib onu dəvət etmişsiz Ruzi bərəkət onun ayağındadır Ruzi bərəkət onun ayağındadır Məclis əcəb keyfi damağındadır Məclis əcəb keyfi damağındadır Amirzənin düzgün olubdur izi Gecələrinə qatmayıbdır gündüzi Axtarırdım kakraz ələ elgisi Dedlər bağda dəniz qırağındadır Dedlər bağda dəniz qırağındadır Məclis əcəb keyfi damağındadır Məclis əcəb keyfi damağındadır Bıçır maraqdan Xoşum gəlir gələn bura qonaqdan Süz misali axtarmayım uzardan Gəlibdir gözümüzün qabağındadır Həmişə gözümüzün qabağındadır Məclis əcəb keyfi damağındadır Məclis əcəb keyfi damağındadır Diqqətimiz var bizim Bir-birinə rəğbətimiz var bizim Günay xanıma hörmətimiz var bizim Muğamatın yaman sorağındadır Məclis əcəb keyfi damağındadır Məclis əcəb keyfi damağındadır
Teymur yaradıbdı dəstə fərmanı Görüm onun həmişə sağ olsun canı Qardaşımız danışdırır qarmanı Qardaşımız danışdırır qarmanı Dostların hər vaxtı dayağımdadır Məclis əcəb keyfi damağımdadır Məclis əcəb keyfi damağımdadır Sözüm dilimdə dalıb badaldı İnanmıyın məndəki qalmağaldı Xəzər təbə elə gözəl kanaldı Xəzər təbə elə gözəl xan Xəzər təbə elə gözəl kanaldı Ay təkim də onun marağındadır Ay təkim də onun marağındadır Məclis əcəb keyf damağındadır Bravo! Bravo! Bizdə müəllim o qədər hamını vəsf elədi ki, təqdim elədi ki, təşəkkür edirəm. Nəfəsinizə sağlıq olsun. Mən elə ona görə dedim sizdən başlayaq. Dağa bizə müəllim. Həqiqətən keyfimiz də yerinə gəldi. Əla. Hamısı var eləsin. Oyuna başlaya bilərik. Oyuna? Mən gedməliyəm qovumuzun toyuna. Məhəs almayın çox oyuna. Ağa, bizə deyin, bu çarxı siz bir fırladın, görək kimin üzərində dayanacaq. Sizdən başlayaq. Ya, bizim işlə. Fırlatmağa baxı. Baxın, uşaqla. Bismillah, rəhman, rəhəm. Bismillah, rəhəm. İsmət. Ooo, qardaşımız. Valla, mənə deyim, bir musiqi ilə vəziyyətdən çıxırsa, elə qısa bir musiqi ilə. Nə, şirin musiqi ilə. Qardaşımızın adı nədir? Qismət. Qismət, belə də qismət. Qismət belə imiş, qismət. Qismət belə imiş, bəli. Bu çarxı özüm fırladacaq. Bismillah deyə gələ, fırladam. Sən növə məndə... Ağa Mirzə müəllimə, bu gün əlləyib ancaq birinci sizindir də. Ağa Mirzə müəllimə bir tapşırığımız var. Qaragilə mahnısının sözlərini Öz şeir demək tərzinizdə deyin, buyurun. Ağa Mirzə müəllim şeiri necə deyirsə, o Qaragilə şeirini deyilə desin. Gəlmişəm otağına, oyadam səni. Qaragilə, oyadam səni. Nə gözəl xəlq edib, yaradan səni. Yaradan səni, qara gilə, yaradan səni. Qızıl gül əsdi, səbrimi kəsdi. Sil göz yaşını, qara gilə, ağlama bəsdi. Ağlama bəsdi, oxu mən tərəfdə saxlama bəsdi. Valla, ağa Mirzə müəllim, gördünüz ki, oxu fırlatdıq siz tərəfdən dayandı məni. Nə istəyir, qismət nə məndən bu? Ağa Mirzə müəllim, bax siz niyə tək gəlirdiniz ki, bu gündə sizi təkliyirdik biz, hə? Ancaq bəxtinizə qəşən şeir düşdü, ha, Qaragilə. Həə, əlaydı. Qəşən şeir idi.
Mən heç vaxt tək deyiləm, mən bu qədər yanımda canım, ciyərim. Arzu xanımı çox istəyirəm, doğrudan çox istəyirəm. Çünki onun mahnıları haçan olur efirdə, çox mənim sümüğümə yatırır onun mahnıları. Hələ deyirəm, səs verin, səs verin, səs verin. Allah Günay xanımı, biz qardaşma, Hüsal qardaşma, mənim qardaşlarım, dostlarım, bunlarla çox bir yerdə olur. Biz də sizi çox istəyirik, həqiqətən çox istəyirik. Həqiqətən çox istəyirik. Oradan da hər kəs sizin hörmətinizi saxlayır, hörmətiniz var. Allah hamını var eləsin. Meyxana sənətinin ağsaqqalıdır. Bəli, var olasınız. Həmişə el ansambuluna bir yerdə gedirsiniz, şənliklərdə də. Uzun illərdir bu gözəl, möhtəşəm heyət, bu gözəl, möhtəşəm qrup, başda mənim dostum, əziz qardaşım, dəyərli sənətkarımız Teymur bəy olmaqla, Teymur Laçınlı və orada çox istedadlı ifaçılar var, çox istedadlı musiqiçilər var. Onlar hər birisi ayrı-ayrılıqda dəyərli ifaçıdırlar. Həm də dəyərli insanlardırlar. Bəli. Teymur, Qismət, digər musiqiçilər, Avtandil qardaşım, hamınız sağ olun, var olun, gözəl musiqiçilər. Allah bütün yaxşı musiqiçilərimizi hamısını qorusun, pənahında saxlasın. Amin, amin. Vüsal, deyirəm ki, sənə də halaldır həqiqətən. Vüsal da elə arzu ilə bərabər başlayıblar sənətə, ifaya. Amma Ağamirzə müəllim, birinci elə bir şərait, elə bir imkan yaratdı ki, Arzu xanım artıq tanındı, öz istedadını tamaşaçılara təqdim etdi, sevildi. Vüsal sonra qərara gəldi ki, artıq vaxt zamandır ki, mən də yəni, gözəl ifalarımla, mahnılarımla tamaşaçıların qarşısına çıxım. Hə, Vüsal? Hər yəni, evdə kişi bunu etməz də, belə deyərdi. Fikirləşir ki, birinci mən, sonra xanımım. Amma Vüsal... Layiq olan... İnsanlara dəyər verməyi bacarırsınız, Allah sizi var eləsin, hər zaman layiqli olasınız, Allah sizin canınızı sağ eləsin və bizim dəyərli musiqiçilərimizə sonsuz təşəkkür edirəm, var olun deyirəm. Arzu xanım da ki, göz qavağındadır indi. Arzu xanım, Arzu xanım da. Sözün deyil. Yenə də özündən danışlar. Mən söz deyərəm. Biraz səhər yazıb doldurmasınlar mənim üçün. Mən Arzu xanımı bu dəqiqə elə bir səviyyədə görürəm ki, möhrünü vurmuş demək olar. Yavaş-yavaş olur bu işlərdə. Estağfurullah, estağfurullah. Görünür də, hər şey görünür. Biz böyük sənətkarlardan hələ də dinləyirik, hələ də öyrənirik. Yəni, Arzu Qarabağlı deyən kimi... Can, var ol, var ol, var ol, var ol. Həmişə xalqımızı var eləsin. Zirvədə olasınız. Elgiz də çox yaxşı dostu. Yəni, öz sənət dostlarınla doğrudan da çox mehriban, gözəl münasibəti hər zaman saxlayan bir sənətçidir. Doğrudan, Elgiz, bugün də bizlə bərabərsiniz. Artıq üçüncü dəfədir bizim bağda qonaqdır. Günaydı ikinci dəfədir, hə? Üç. Üçüncü ay, maşallah, maşallah. Bizim bağımız gəlişdi, gedişdi, qonaqlı, qaralı bağlı. Belə olmalıdır. Belə olmalıdır. Mən də salamlayıram öz növbəmdə bütün bizi izləyən tamaşaçılarımızı, Sal qardaşımın sözünü, Qüvvət Qəzər TV ailəsini və bu gözəl sənətkarlarımızı salamlayıram. Ağa başda olmaqla Arzu xanımı, Günay xanımı, Sal qardaşımı. Və Aytəkin xanım, sizə çox sağ ol deyirəm, həqiqətən siz, yəni, aparıcılar çoxdur, məndən heç minciməz. Siz çox səmimi insansınız, dəyər verməyə bacarırsınız, çünki özünüz dəyərlisiniz. Allah canınızı sağ eləsin, minnətdaram dəvətinizə görə. Burada o, deyirsiniz, qonaqlı qaraldı. Əlbəttə ki, yaxşı insanın ətrafında həmişə qonaqlara çox olur. Var ol, çox sağ olun, çox sağ olun. Deyirəm, bəlkə bir ifa ilə davam edək. Sana nağday oldum
var məsəl aşığını edər bəxtəvər gözəli görmədim mən bu cahanda sənə bənzər gözəli sənə verdim ürəyi bəyənmədim hər gözəli çox gözəllər düşüb ardımca soraq saldı mənim Tənha sənsiz gecələr qəlbimə dağ saldı mənim Zil qara saçlarımın hamısına ağ saldı mənim musiqi var, canlı ifalar da əlbəttə səslənməlidir. Deyirəm, bəlkə davam edək. Elgis, sən bəlkə bu çarxı buradasan. Ay Allah, bir də o şeydir. Hə, mənə. Onda ağa Mirzə müəllim tapşırıq verəcək. Aha. Nələr olacaq idi onda? Elgis, çalış bu tərəfə düşməsin. Buna düşəcək, nələr olmuyor.
Hə, Vüsal, ox sənin üzərində dayandı. Görəyik. Amma belədir də, Arzu xanımdan bir yerdə cavablandıracaqsan sən yəni həmin tapşırığı. Daha doğrusu. Nə gözəl, nə gözəl. Tapşıbayaq vəziyyətdən necə çıxdın, Vüsal? Əla. Gəldi pul. Nə qədər istəmişdin? 500. Hə, 500 artıq burdadır. Dedim, sən 1000 burax, dedim, yox, 500 bəs. Kartındadır. Ay, nə gözəl. Görürsən, adamın gərək adamı ola da. Bəli, bəli, bəli. Sözün də keçəli olmalıdır da. İki bənd şeir var. Vüsal üçün, Arzu xanım üçün. Bunu, bu şeiri oxuyun, sonra bunu artıq mahnısında ifa edəcəksiniz. Elə mi? Hə. Aha. İndən belə evdə qayda dəyişir, mənim sözüm qanun kimi qalacaq. Nətərdir? Əla. Super! Super! Evdə mənim sözüm keçsə yaxşıdır. Bundan sonra mən dediyim olacaq. Oxuyaq. İndən belə evdə qayda dəyişir, mənim sözüm qanun kimi qalacaq. Evdə mənim sözüm keçsə yaxşıdır. Evdə mənim sözüm keçsə yaxşıdır, ay Vüsal. Bundan sonra mən dediyim olacaq, mən dediyim olacaq. Sözüm yerə düşə bilməz, sözüm göydə qala bilməz. Ay Arzu xanım, durun gedək evimizə. Durun gedək evimizə. Həməşə mən dediyim olubdur da yəqin ki, belə yazılıbdır. Ağar bizə məlim deyir, görəsən. Arzu nədir, Vüsal nədir? Bizim evdə elə Vüsal deyəndir, hə? Əslində, tamaşaçılar üzrlü saysınlar. Yəni, bu təbii ki, bir oyundur, yəni bu bir gülmək üçün. Axırda bu oyuna dedilər ki, dur gedək evimizə, yoxsa bunlar burada bizi dalaşdıracaqlar. Ancaq hər zaman, yəni hər evdə olduğu kimi bizim də ailədə yəni bir ortaq məxrəc deyirlər, qarşılıqlı anlaşma deyilən bir şey var ki, hər zaman o, Ağa Mirzə müəllim, o yerindədir. Yəni, qarşılıqlı. Necə olar? Ola bilərmi? Olmaz mı? Necə? Gedəmi, getmim? Yəni, məsləhətlidir hər zaman. Yəni, düşünürəm ki, belə də olsa çox gözəl olur. Qarşılıqlı anlaşma olan yerdə ailə uzun ömürlü olur, hər şey gözəl olur. Hər şey sevgilə, məhəbbətlə, həqiqətən çox gözəl olur. Həll olur. Elgiz, deyirəm, dava düşməmiş bir mahnı eşidək səndən. Hər gözündə bir gülü, biri çılgın, biri tutkun bülbülü. Bugün seni her gözündə bir gülü, biri çılgın, biri tutkun bülbülü.
sen bana o gözlere bakma. O gözlere, o gözlere bakma. İnan bana o gözlere bakma. Allah daha nigarım, nigarım, sen güzellikten güzel bir nevcaban yoktur. Cihanda can alan çoktur. Senin tək can alan yoxdur. Əcaib hala düşdün. Əcaib hala düşdün. Nazik emzenden nigarım, nigarım. Ne bir yolu çıkır canım, ne sağlam bende can yok. Gözəl, zövqli ifalar, səhər-səhər bağ havasında səslənir. Maşallah, bu günləri qonaqlarımızı əməlli başlı işlətmişik, belə deyərdik. Qəşək Arzu xanımın Vüsal bizim üçün yeməklər hazırlayıblar. Birazdan onun dadına da baxacaq. Bilmədim mən Günayniyə əriyi gətirmişdi. Günayniyəsi hazırladın da yəqin ki, hə. Onun da dadına baxarıq. Ağamizə mən bu gün sizə iş tapşırmadıq. Dedik ki, da bu günləri siz hazırlanan bu yeməklərin dadına baxın, sonunda qiymət verərsiniz. Mən gördüyüm iş hələ indiyəcən deyilir. Şabanatı necə qoydurdum uşaqlara. İş budur, iş budur, bravo. İş böyüyür, iş böyüyür. Bu Günay da bayaqdan sakitcə əyləşib ki, ox ona tərəf gəlməsin. Elgiz. Elgiz, o gözəl muğamınızı səsləndirdin, gözəl mahnını ifa etdin. Oxu aycanı yanmışın. Ulduzsan aysan, aycanı yanmış. Şəhni aysan, aycanı yanmış.
Zaten oxudu da. Oxudu da. Yəni İlgiz demək istəyirdi ki, mən tək muğam ifa etmirəm. Eyni zamanda bütün mahnılarımızı... Kimsə biraz yalanan yuay falan mahnını bilmir beyni. Valla hamısını eşitirik. Yəni heç sifariş gəlir İlgiz toylarda bu mahnıları? Gəlməyib, düzün deyim. Bu mahnı... Amma ilk dəfə bizdə ifa etdin də. Eşitmişəm onu mən özüm. Ah, nə deyirik, nə deyirik. Ay Günay, bəlkə səndən mahnı eşidək, hə? Elə sakit əyləşmişsən ki. Sakit əyləşim. Valla, hə. İndi birazdan Günaya da tapşırığımız olacaq. Amma gözəl ifa eşidək səndən. İndi gözlərində mavi yuxudur o səni. Məhəbbətin oyunca demir, sənin məhəbbətin oyunca demir. Oxudum bunu mən arzularında, oxudum bunu mən arzularında. Gözlərim pəncərəmizdən, küçəmizdən keçəsən, duruşundan, yerişindən görürəm yar necəsən. Yaz ötüb yayına keçib, koydu payı səsinə gəlir. Heç demirsən ki, gərək ömrümə həndəm seçəsən. Yaz ötüb yayına keçib, koydu payı səsinə gəlir. Heç demirsən ki, gərək ömrümə həndəm seçəsən.
çok sağ ol. Teşekkürler. Maşallah. Maşallah. Geçen canlı ifa elədi. Hə, ağamizə mənim. Ağamizə mənim. Heç şiir demirsiniz, eyvallah. Səsinə sağ ol. Bir şiir işidək də. İndi lirika ilə altında deyilsin. Sizdən bir şiir işidək də səhər-səhər. Yaznaməyə sözlər və bizə gəlmə, amandur. Saçlarıma düşüb qar məni görsən tanımazsan. Vaxt vardı sənə məndən əziz kimsə yox idi. Ey istədiyim yar məni görsən tanımazsan. Aldım sorağın sən məni pünhanı gezirsən. Xəlbət nədir, aşkar məni görsən, tanımazsan. Saçlar ağarıb, diş tökülüb, bel bükülübdür. Gəl eyləməyin, kar məni görsən, tanımazsan. Hiss eyləmədüm, bir çəkərəm üz-üzə gəldik. Hiss eyləmədüm, bir çəkərəm üz-üzə gəldik. Min dəfə də təkrar məni görsən tanımazsan. Görməsən ağam Mirzəni bu məsləhətimdir. Eşqün elədi, xar məni görsən tanımazsan. Buyurun, sağ olun. Gitməyinlə sən etdin. Bittin mənə zülüm. Gitməyinlə sən etdin. Bittin mənə zülüm. Heç zaman toxulmasın. Ayağın daşa gülüm. Heç zaman toxulmasın. Ayağın daşa gülüm. Dərdini çəkdim yaman. Nasıl çəkmək çətin. Nasıl çəkmək çətin. Sənsiz necə yolacaq. Sonu bu məhəbbətin. Sənsiz necə yolacaq. Sonu bu məhəbbətin. Dönüb dur. Boşalıp gelir hayal, yürek susup olur.
Ay çok sağ olun. Bravo, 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 bravo. Vüsaldan güzel bir ifa bir yerde. Bu başka bir ifaydı. Musiqiçilərimizə təşəkkür edirik. Olar. Çox sağ olun, var olun. Var olun ki, bu günləri səhər-səhər bizdən bərabərsiz. Çox sağ olun. Dostlarımın görümüsü ağ olsun. Yeri olarım bahçeyindən bağ olsun. Yeri olarım bahçeyindən bağ olsun. Belənçiyinə ailələr sağ olsun. Bizim ələ dövran bələ olmalıydı. Hələ dövran belə olmalı idi. Bugünkü meydan belə olmalı idi. Bugünkü meydan belə olmalı idi. Dünyamıza dünyamı sevənlər yayra. Dərd eyləməz hər gülür ruhum sənə yol tapar. Dünya gözəl dünya. Özüm
O şəlidə, bu şəlidə şirin şirin dil mənimdir. Şirin şirin dil mənimdir, mənimdir. O şəlidə, bu şəlidə şirin şirin dil mənimdir. Şirin şirin dil mənimdir, mənimdir. Bütün o bayquş çəməndə, çəmənlidə, çəmənlidə. Mən bülbüləm, gül mənimdir, gül mənimdir, gül mənim. Mən bülbüləm, gül mənimdir, gül mənimdir. Ötümə bayquş çəməndə, çəmənlidə, çəmənlidə. Mən bülbüləm, gül mənimdir, gül mənimdir, gül mənim. Mən bülbüləm, gül mənimdir, gül mənimdir. El mənimdir, el mənimdir, el mənimdir. El mənimdir, el mənimdir, el mənimdir. Əla, əla, Aqsaqqal ağa da yanımda. Mənim imkanım olsa, imkanım olsa çıxaram efirdən, reklam elərəm. Kimə kebabçı lazım oldu, qısal. Bəli, məni görsün. Suallarıma qısal verir cavabı. Eybi yoxdur, çeksin bu tür əzabı. Xoşma gəlir, saz pişirir kebabı. Sağ ol. Kebab pişir, mangalın üstündədir. Kebab pişir, mangalın üstündədir. Sağ ol, ağa. Bizə lazım oldu kebabçı zat. Bəli, bəli, mən hazıram Liboy. Oxuyanların içində bir son kimi kebabçı yoxdur. Yoxdur, yoxdur. Xoşma gəldi, xoşma gəldi. Hə, ağa, sən deyirsənsə deməli əladır. İsti kebab, yağlı fətir doymamışıq. Ay, Vüsal, gətir axırı ki. Yemiş əkərdə adamı acı saxlayırlar. Yemiş kimi doyaq da. Ağa Mirzə mənim, bu nə ev sahibliyi eləməkdir? Mən bilmirəm, mən bilmirəm. Mən də başa düşə bilmirəm, ay, Vüsal, tələsmə. Gecə olar, güclü olar. Nelədir? Aha, gör heç bir-birərinin tərəfi. Fətir qəşək görsənir, kebabın rəngi nəsə belə. O deyil, odur, deyil. Odur, baldır, baldır. Elə bu, sağ ol. Gəlir, gətirirəm, yenə gətirirəm. Gətirəcək, gətir, gətir. Gətir görə, gətir görə. Amma nədirsə görünüşü əladır, görək dadı necədir. Bunu mən pişirmişəm, sən ətər olmalıdır. Günaya da qolluq elə, Günaya da qolluq elə. Ora Günay xanıma da. Ağa, üzrün, üzrün, qoy, baxaq da bu kebabın yağış da yağmaq istəyir. Bəh, burada quyruq var ki. Məsələn, bu nə kebabıdır bu sal belə? Məsələn, fərqli kebabdır. Döymə, döymə tikədir, döymə tikə. Onun adı döymə tikədir. Soruşmaq eyib olmasın, Vüsal Arzuxanı tez-tez hazırlayır bu kebabdan. Arada bağda bir də görürsən, boşluq olanda. Niyə gəlmişkən, bağın da xeyirli olsun Vüsal. Heç dəvət eləməmsən düzdür. Qoy yay tam gəlsin. Çox böyük məmuniyyətlə gözləyirəm. Hər birinizi orada gözləyirəm. İnşallah. İnşallah. Gətir mən də kömək eləyim sən. Vüsal, o pomidorun birini bura verir, bura. Ah, hökmən də. Ay, nə baxdı. Hə, ağamızə mən necədir? Hə, qəşəng. Ağamızə mən necə məsləhət görürsünüz? Açarı verək. Olar. Olar. Gələ bilər ya bir həftə. Vüsal, xahiş edirəm, mən mütləq elə günü sabah gələcəm, bağa. Aha, mən də. O Gəncədən heç olmasa qaymaqdan, qatıqdan, süddən gətirdir. Gələ burada bir səhər yeməyi eləyə, bir yumurta. Gəncə qaymağı, Gəncə balı. Ağa qardaş, bu gəncəlilər belə Allah. Qonaqlıq vermirlər, Dəqiq deyəndə qaymaq yeməyi açan gələk. Sabah gəlir. Sabah ürək istəyir. Gəl bu açarı verim. Təqdim edirəm sənə açarı. Bir həftə bağda, bağ havasında. Havalar bilmirəm, yağışda olacaq, isti olacaq. Yağışda olar, içəridə qəşək bir bizə qonaqlıq verərsən. İsti də olar, bax bizim aşağıda bir güşəmiz var. Gələrik orada qəşək bizə bir kebab çəkir. Mən sizin qulunuzdan hamınızdır. Çox sağ olun, var olun. Ağa Mirzə mənim təşəkkür edirəm. Elgiz, Günay, Arzu xanım, Vüsal. Çox sağ olun, var olun. Siz sağ olun, Ətəkə xanım. Çalışdıq bu günləri, bu 2 saat ərzində gözəl bir bağ havası, bağ abu havası siz tamaşaçılara da yansıda bilək. Çox sağ olun, var olun ki, hər 6-cı bazar günü Xəzər televiziyasını, bağ havasını sevə-sevə izləyirsiniz. Hər birinizə təşəkkürlər. Sağ olun. Sağ olun, çəkin. Çox sağ olun.